her zaman sizinle, her zaman efirde. Hər vaxtınız xeyir olsun deyirəm, əziz Oracaz izləyiciləri. Bugün 18 oktyabr Azərbaycanın müstəqilliyi günüdür. Çox şərəfli bir tarixdir bugün, şərəfli bir gündür və məhz belə bir gündə biz növbəti çəkilişimizi başlamaq niyyətindəyik. Çəkilişimizin məkanı isə hamının çox yaxşı tanıdığı Nərmanov rayonu arasında yerləşən Metropark Ticarət Mərkəzidir. Əvvəlcədən çəkilişdə bizə göstərdiyi dəstəyə görə burdan Anar bəyə dərin təşəkkürlərimi bildirirəm və ümid edirəm ki, bizim o radio kollektiv olaraq Metroparkla əlaqələrimiz, əməkdaşlığımız daim olacaq və odur ki, çəkilişlərimizə start veririk. Buyurun, başladıq. Biz özün ilk müsahibləmizi axtarırıq və budur, artıq kimisə görürəm mən. Yaxınlaşırıq ona, salam. Salam. Necəsin? Sağ olun, çox sağ olun, necəsin? Çox sağ olun, yaxşı olun. Biz Oracaz internet radiosuna sizin aradıyız. Laf yaxşı, çox sağ olun. Özü təqdim edin zəmət. Mərfət. Laf yaxşı. Neçə yaşın var? 23 yaşım var. Belə məntiqlə, əyləncəyən ara necə? Ara yaxşıdır məntiq əyləncəyən, xoş olun. İndi biz səni yoxlayacaq. Nə dərəcə? Ədəs 1. Niyə 1? Hər yerdə işlər, bəlkə ona görə çox işləmələdi. Çox işlərdən soruşmadan axı, mən ən sürətli ədəd sor. Ən sürətli, yox, bilmədim. Biraz bəlkə düşünəsən. 4. Tapamadım. Ən sürətli, indi baxır. Nəyə baxır? Nə biləm bağlı? Zəmanənin tələbinə. Bəlkəm də 1. Bəlkəm də 1. İndi necə əsaslandıra bilərsən ki, 1? Və nəyə görə 1? Nə biləm valla, mənim üçün bəlkəm də 1 olar. Sənin üçün biləm, mənim üçün 10-dur. Olar. Sən də izah elə, mən də izah eləyirəm. Nə, ağzıma gəldi, yəni 1. Amma ağzıma gəldi, izah edirəm ki, onun arabası var. Maşını var, sürür gedir, çəlləndən sürətlisi odur. Ən sürətlisi? Postuğa gedir, hamısı rəqəmlər, hamısı eynidir. O an içərisində bir dənəsi var, sürəti ilə xüsur fərqlənir. İki rəqəmlidir, üç rəqəmlidir. İki rəqəmlidir. 95. Bilmirəm, eşitməmişik biz hələ şey. Sayaq verə bilirəm. 99? Şu rəqəmlərin ən sonuncu dəs. Birincisi hansıdır? 11. Yox. 11 də iki rəqəmləri. 10, 10. 10 yoxsa 11? 10. Rəqəmli olmadı. İndi hansı oldu cavab? 10 olur. 10. Niyə indi 10 olur? Onun arabası var, maşını var da sürür gedir. İçərisindən sürür. Metropark arasındakı çəkişlərimiz davam edəkdədir. Biz hal-hazırda ən yuxarı mərtəbədə, yəni 7-ci mərtəbədən çəkişlərimizi davam edəkdirik. Burada canlı səs proqramda hal-hazırda canlı qonaqlar olacaq və onların da gəlişini gözləyirik. Amma bu arada sözsüz ki, həm də müsahiblərimizi axtarırıq və onların axtarışı ilə gəlib yaxınlaşırıq biz xanımlara. Salam. Salam. Özü təqdiminiz əmət olun. Leyla. Könül. Lap yaxşad olun, Vaqif. Mən də Oracaz internet radiosuna sizi narahat edirəm və bir neçə sualım var. Birinci sual, hələşmək olar.
İlk sualım belədir. Sizcə ən sürətli ədəd hansıdır? Ən sürətli nə? Ədəd. Ən sürətli ədəd? Cavab? 10. Niyə 10? Ən sonda onda görə. Ən son ədəddir? Yox, bax, ədədlər sonsuz, bax. Aha, amma cavabınız düz idi. Niyə? Orasını da fikirləşin. Orasını bilmirəm. Çünki onun arabası var. Salam. Salam. Özü təqdim edəcəm. Sevil. Hicran. Hicran. Mən də Vaqif, şad oldum. Aracaz internet aracısından. Bir neçə sualımız var, vaxtımızı alacaq. Riyaziyyatla aramız necə olur matematikə? Yaxşı. Yaxşı. Oxuyan uşaq oxuyursunuz, eynə falan. Bəli. Bəli. Ədədlərdən sual vermək istəyirəm. Ədədlər var. Ədədlər. 1, 2, 3, 4, 5, 10, 57, 95. Onların içərisində bir dənəsi var, sürətlidir. Daha sürətlidir. Başqalarına nisbət. O hansı ədəd? Bilmirəm. Siz bilirsiniz, çox kirək. Bəlkə 8. Bəlkə 9. Bilmirəm. Yox. Скорость. Скорость. Да, да. Самая скоростная цифра? Да. Не знаю. Я не совсем понимаю вопрос. Я хорошо баша дышмирю суалы. Ама дышарджим она. Эн сюрятли адад? Ола сюрят о бахыр, кардаши бахыр. Кардаш, сюрятте дейлер, сіз бахырсыз, э? Сюрят мәселесіне. Сей ақындашақ. Mənim başımda 240 sürət var, başqa sürət yoxdur. Biz də ədədlərin sürətindən danışırıq. Ədədlər var da sonsuz sayda. Uşaqlar təzə keçmək yaxşı bilirlər. Birdən başlayır və sonsuz sayda gedir. Olan içərisində ən sürətli hansıdır? Ən axırıncı. Axırıncı yoxdur axı. Hələ o tutan da. Biraz kirək, biraz kirək tapacaqsan. Hədəfimiz qardaşdır, yaxınlaşırıq qardaşa. Sonsuz ədədlər, hə? Necə? Sonsuz ədədlər. Yox, sonsuz ədədlər ədəd deyil axı. Sonsuz ədədlər gedir. Sonsuz lələlələlələ gedir. Ən sürətli sansıdır. 5. Niyə 5? 5 də. Məktəbdə 5 alırıq, ona öyrə 5. Məktəb onu deyək, qardaş. Oturmuşsan, metroparkdasan, yiyib içirsən. Ən sürətlisi. Bilmirəm. Ən sürətli ədəd nə bilmə, hansıdır? Sizcə hansı ola bilər? Mənim fikrimcə 10. Məncə 7. Məncə 10. Məncə də 7. Sən də izah elə öz cavabı, mən də izah elə. Mənim xoşuma gəldiyinə görə 7-dir. Mənim xoşuma gəldiyinə görə, onun imin arabası olduğuna görə, onun arabası var. O maşından gedir, sürətlidir. Oppan Gangnam Style. Gangnam Style. 낮에는 따사로운 인간적인 여자, 커피 한 잔에 여유를 아는 품격 있는 여자, 밤이 오면 심장이 뜨거워지는 여자, 그런 반전 있는 여자. 너는 선어해. 낮에는 너만큼 따사로운 그런 선어해. 커피 식기도 전에 원샷 때리는 선어해. 밤이 오면 심장이 터져버리는 선어해. 그런 선어해. 아름다워 사랑스러워 그래 너 hey. 그래 바로 너 hey. 아름다워 사랑스러워 그래 너 hey. 그래 바로 너 hey. 지금부터 갈 때까지 가볼까 go, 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 go. 오빠
Metropan Gangnam Star. Metropark arasından çəkişlərimiz davam eləməkdədir. Həqiqətən çox maraqlı, məntiqli və məntiqsiz cavablar artıq almışıq müsahiblərimizdən. Hətta elə cavablar da olub ki, düzü hardan gəlməyi mənşəyi bilinməsə də, amma dolayı yolla suala düzgün cavablar verilib, düzü səbəbi bildirilməsə də. O da ki, biz davam edirik, öz növbəti müsahiblərimizin axtarışındayıq və baxırıq kim var. Ha, mən liftin qarşısında bizim Oray Cazın əməkdaşını görürəm. DJ Anar İbrahimli var burada. Anar, salam. Salam Vaqif, necəsin? Çox sağ ol, sən necəsin? Nə gəlsin? Sağ ol, çox sağ ol. Mən bu günləri burada tədbirlə əlaqədar olaraq bura dəvət olmuşam, ona görə buradayım hal-hazırda. Vav, super. Sən görməmişsən. Siz ara, mən ara. Balacı biz də çəkilişdəyik burada. Çox maraqlı cavablar almışıq, amma sənə suallar vermirik. Çünki sən artıq bizim heyətimizdən və suallardan xəbərdarsan. Ona görə... Ha, bugünkü... bu məhz həmin çəkilişdə burada çəkilir. Sən öz layihələrin haqqında, öz bizim radiodakı verilişlərin haqqında dinləyicilərimizə nə demək istəyirsən? Dinləyicilər, onu demək istəyirəm ki, həftənin cüt günləri saat 4-dən düz saat 5-ə kimi mən və həmkarım, hal-hazırda həmkarım burada yoxdur, mən və həmkarım Selimin təqdimatında Starlar verişini dinləyə bilərlər. Çox maraqlıdır. Bir saat ərzində bizim proqramımızda müxtəlif, belə deyək də, maraqlı mövzuların diskussiyası və istənilən zövqə uyğun olaraq mahnılarımız bizdə səslənir bir saat ərzində, yəni ki, bizimlə ola bilərlər. Super, həftənin cüt günləri 2-ci, 4-cü və 6-cı günlər 16:00-da Star Life verilişini dinləməyi unutmursunuz. Anar buradan uğurluyuruq və biz öz yolumuza davam edirik. Təşəkkür edirəm. Çox sağ olun. Bütün izləyiciləri, bütün dinləyiciləri buradan salamlarımı çatdırıram. Demək istəyirəm ki, hər zaman bizimlə qalsınlar. Məhz hər zaman məhz bu Oracayla qalsınlar. Sağ olun. Super, çox sağ olun. Və Şaxta baba özünün ad günü qeyd edir də. Və bütün hərflər, əlifbadakı bütün hərflər gəlirlər bura. Qeyd eləməyə, Şaxtabanın xoş günündə yanında olurlar. Amma bir dənə hərif gəlmir ora, o hansı hərifdir? Şaxtaban, o... Nə bilim valla. Kirlər, çox asan sualdır, həqiqətən, çox asan sualdır. Və mən hiss edirəm ki, sən bunun cavabını verəcəksən. Bir hərif. Nəsə yadıma düşmədi. Biraz ipucu verim, Saiddir bu. Bilmədim bu. Maraqlı cavabı yoxsa yox? Maraqlı. O hərfi olmasın? O? Ola bilər. Niyə ola bilər? Çünki o şimdi asker, əskərlikdədir o, hələ qayıtmayıb və ayrı qalıb da belə bir xoş gündən. Hansı hərif? Hansı hərif? Hansı hərif? Şaxta baba. Dəbirmə. Hansı hərif olar? A. Niyə A? Dəbirmə. Məncə A. Məncə O. O? Yenə onun arabası var. O şimdi asker, əskərlikdədir. O hərfini göndərə bilə, hələ qayıtmıyor əskərlikdən. Hi hərfi? Orada iki dənə var. Hi, hi, hi. Bilmirəm. Siz bilirsiniz? Fikirləşmək lazımdır. Çoxlu vaxtımız çox. Yox, bilmirəm, üzr istəyirəm. Siz bilirsiniz. Yox. Bir dənə hərf. Ö. Rə. Rə. Ü. Ü. Kimət Ü? Gı. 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 Gı hərfi. Saiddir. A. A. Yox. A. 9 saatimiz var, anı çıxdıq, qaldı 8-i. Qın da çıxdıq. A. E. A. Ö. Çətin oldu. Ö. Ö sözü ilə ördək. Ö hərfi ilə ördək sözü başlayır. O necə orada olmaya bilər? Ördək gəlib ora Ö hərfin. Amma bu ipucu deyil də. O. O. Bəs niyə O? Mədə qar qız gəlmir. Qar qız gəlmir, yoxsa? O. Çünki o şimdi əsker, onu göndərir əskəriyə, hələ də qayıtmıyor.
Maraqlı suallar dedi oradan da. Z bəlkə. Z? Niyə Z? Belə ağlıma gəldi o dedi. Buyur. Q. Q? Niyə Q? Q, Q. İkər. Q, xıştır ki deyirsən yəqin, yoxsa? Yox. Niyə Ş? Öz adı Şaxda bada, Şına başlayır. Adı Şına başlayır. İndi onlar öz aralarında bilirlər də, Əlif Bayın onu özləri bilirlər, qeyd edirlər. Bizim xəbərimiz yoxdur. Q. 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 Qurban. Hə. Ya. Kömək eləyirəm ipucu, bu o... Cavabı dedim artıq, o hərfidir. Niyə o'da heç kim soruşmur? Ki, ne yiyor o? Evden mahnı var o şimdi asker, onu gönderebilir askeriye o harfini. Hele kayıtmıyor oradan askerlikten, o gelemir ona göre. Geçir üçüncü sualımıza. İçkinle aranız necədir? Alkogollu içkilerden söhbət gedir ha? Araq deyilen içki növü var. Onu təsəvvür edin ki sizde iki tane stekanda içki kofe yok. Birinde araqdır, birinde su. Bunun için götürüp birbirine karıştırırıq, ne baş verir? Araqla neyi suyu? Suyu. Mahnı fikirləş. Bunlar aydı olan. Burada artık mahnılar dayanıp. Araq nasıl? Sual bir daha tekrarlayın. Demek bir stekanda araqdır, bir stekanda da su. Bunları götürür içinde kaçırırıq bir yere. Daha büyük stekan götürür, her içini tökürür bir stekanı. Ne baş verir? Türk... Rakı. Rakı. Ama deysen sen değil ama ya geceler diyorsun alttan alttan. Zarfattı bu. Yok. Ali ya. Onu da bilmirik. Ama biz özümüz test elədik. Nəticəni almaq üçün ki nə baş verir? Ya gördük ki su piyan oldu, başı gicəlləndi. Yaxşı. Rakı. Artıq reklam oldu bu. Yox, sənin düşüncənə görə araqla suyu qatdıq. Nə baş verir? Valla, nə deyəm mərəm onda. Maraqlı suallardır, yox deyəm mərəm onda. Biz özümüzdə bu sualın cavabı bizə çox maraqlı idi. Biz özümüz qaçdırdıq, məlum oldu ki, su piyan olur. Nə bilim. Araqla suyu qatışdırsın, heç nə olacaq. Antirkot. Antirkot. Yaxşı yanaşmadım. Reaksiya. Artlıyor. Bilər. Hə, olar. Nə bilim. Onda araq içəndə stolun üstündən su butulkalarını yığışdırmaq lazım. Partiyə belə bilər. С водкой? Да. Именно. Что произойдёт? Да. Ничего не произойдёт. Спирт олачаq. И так спирт, да. Будет разбавленный спирт. Biraz da fikirləşin, yaxınsız cavaba. Больше нет идей. Разбавленный, да. Разбавленный, да. Спирт olacaq. Nə bilim. Arağı elə suyla qatışdırırlar da. Bir stəkanda araqdır, bir stəkanda su. Əksinə spirti içsən su qatında araq olur. Birində araqdır, birində su. İçin qaçılıq bir yerə. Nə baş verdi? Ha, ikisi de madde sahibi. İkisi ne? İkisi de madde de. Madde yok. Ama içen de öyle mi? Bilmiyorum. Valla biz kalktık. Gördük ki su piyan oldu. Başı güzellendi su. Müstəqillik günü ilə əlaqədar olaraq Metropark ərazisində arxada gördüyünüz çox möhtəşəm bir show proqram təşkil olunub və Fərda Xudaverdiyev başlayır, açılış eləyir. Növbəti müğənnilərin kimliyi barəsində irəliyən dəqiqələrdə məlumatlar olacaqsınız, odur ki, bizimlə qalırsınız. You, how are you? Thanks, mine is everything okay. Where are you from? I'm from Ireland. Wow, excellent. I'm from Azerbaijan. Glad to meet you.
Çox maraqlı bir şeyin şahidi olmuşam ki, əziz izləyicilərimiz. Azərbaycanda lift və eskalator yaranandan sonra, bax bu anlayışlardan sonra artıq heç bir insan piyada hərəkət eləmir. Məhz biz də bu sindromu sındırmaq üçün piyada qalxırıq. Qadınlar yaşlananda nə edirlər? Bilmem, o qadınlardan soruşmaq lazım. Yaxşı, sən yaşlananda nə edəcəksən? Pensiya çıxaram yəqin. Amma mən yaşlananda şəxsən qurumağa çalışıram ki, yaş qalmayım. O düzdür. Görsən, bax sən də elə, sədir. Sanatçı starımı, bilmirəm necə Azərbaycan üçün. Qoca olurlar. Qoca olurlar. Qoca kişilər. Qoca olurlar. Nərdə oynayırlar? Bəs qadınlar neylə qeybət qırırlar? Yo, plov bişirirlər. Qocalarda plov bişirmək olmaz, hökmə. Mən plov bişirəm amma, yox, qocalım sonra. Elə? Nəvələrə baxırlar, nə bilim. Ha, bilirəm, türk seriallara baxırlar. Qocalanlar baxmır, siz baxmırsınız? Yo. Baxırsınız. Yo. Etiraf. Biz yaxşı... Komedi klaba baxırıq ancaq. Yox, yaxşı kinoya baxırıq. Yaxşı kino, məsələn? Hollywood, Steven Spielberg çəkdiyi. Ancaq o, başqa. Jacksondan kino gətdim ki, yox, ancaq Steven Spielberg. Yox, ən yaxşı Hollywood filmlərə. Qoca olur. Belə bəsit səncə? Məncə, yaşlanandan mı qoca olur? Biraz mürəkkəb fikirləşdə bir sual ancaq. Biraz mürəkkəb. Yaxşı, qadını qoyduq bir təbii. Sən özün yaşlansa nə edərsən? İndi elə insanlar var, yaşlananda onlarda bir psixoloji problem yaranır. Yəni başlayacaq qocalıq hissinə, qocalıq stresinə qapılmağa. Bəlkə də məndə də elə bir şey olar müəyyən yaşdan sonra. O, düzü mənim baş, belə deyir, başıma gəlib bir-iki dəfə yaşlanmışam, amma qurumağa çalışmışam tez. Bilmirəm, çünki mən hələ yaşlanmamışam. Xanımlar yaşlanmır. Vav, wow, baba artıq cavab deməkdi. Bu badımca neyisi burada mən öldürdü? Valla mən yaşlanmışam bir-iki dəfə. Amma qurumağa çalışmışam. Olar elə. Olsun. Əlimizdə sarı dəsmal var bizim. Və bir gedirik Qırmızı Dənizin sahillərində. Və birdən əlimizdə həmin dəsmal düşür Qırmızı Dənizə. Deməli, sual da belədir. Sarı dəsmal Qırmızı Dənizə düşəndə nə baş verir? Qırmızı Dənizə rəngi dəyişir də ya. Nə rəngi olur? Bilmirəm o. Kirək, kirək. Sarı rənginə qırmızı rəngi qaçılır, nə olur? Məncə yaşıl al. O bəkimdir. Yaşlılar razılaşaq. Razılaşaq. Bu sənin cavabın, amma mənim cavabım sarı dəsmal istanır. Çox sağ ol, minnətdar. Sarı dəsmal olar. Sarı idi də, əvvəl atmamışdım əvvəl sarı idi. Nəsə bir dəyişiklik olmalıdır axı, nə baş verir orada? Yaş sarı dəsmal. Nə qarı? Yaş sarı dəsmal. Çox sağ ol, minnətdar. Nə baş verir? Nə baş verir? Bizim praktikamıza görə dəsmal istanır. Sizi bilmirəm. Dəniz olmasa başqasında istanmazdı ki. Biz konkret Qırmızı Dəniz soruşurdu. Orada istanmır, quruyub ora. Orada da istanır, amma başqalarının istanır. Çox sağ olun, minnətdarım. Dəsmal yaş olur. Super! Axır ki, bu sualın cavabını tapan tipar. Və kimdir bu? İcran. Çox sağ olun, minnətdarım, vaxtınızı aldıq. Babşə, sarı ilə qırmızı bir pis rəng idi. Onu yaxşı saymırlar. Sarı ilə qırmızı biri dəli rəng idi, biri gic rəng idi. Deyir ki, sarını sevir, dəli qırmızı. Ay, sağ olun, mənim sağ olun. Düşdü suya, nə oldu? İşçi də eyni şey olurdu. Sarı dəsmal istanır. Çox sağ olun, qardaş, vaxtınızı aldım, minnətdarım.